Dövlətin necə deyim, hal-hazırki vəziyyəti bunun üçün yararlı deyil. Ziyan var, deyək ki, xeyir. Allah möhtərəm prezidentimizdən razı olsun. Çox böyük diqqət verir bunlara. İslam oyunlarıdır, bu formulacın oldu, bir oldu. Hə, çox gözəl bir şeydir bu. Mən təşkil edirəm ki, əlaqədar dövlət qurumları, mövcud əlaqədar strukturlar buna milyardlarla manat ayırmaq əvəzinə yaxşı olar ki, ölkədə işsizliyin səviyyəsini endirilməsi və işsizlər ordusunun sayının azaldılmasına daha çox maliyyə ayırsın. İslam ölkələri ilə onsuz da yaxın olmuşu, bundan sonra daha həmrəy olacaq. Hökumət bilsə ki, bunun ziyanı var, eləməz. Ona görə o Heydər Əliyevin oğludur. Hər şeyi bilən adamdır. Valla, idman yaxşı idi, ancaq əvvəl başqa şeylər sonra idmanda. Əvvəl yəni dolanışıq, pul, qazanc, belə şey.